Bugündən Bakının ev sahibliyi ilə 6-cı Qlobal Bakı forumu öz işinə başlayır. Bu forum bəşəriyyətdə maraq doğuran qlobal xarakterli məsələlərə dair geniş spektrli dialoglar, fikir mübadilələri və müzakirələr aparmaq məqsədi ilə hər il tanınmış dövlət xadimlərini bir araya toplayan mötəbər tədbirdir. Hər olduğu kimi bir sıra ölkələrin indiki və keçmiş prezidentləri, baş nazirləri və xarici işlər nazirlərinin, eləcə də nüfuzlu ictimai siyasi xadimlərin iştirakı ilə baş tutacaq forum martın 18-nə dək davam edəcək. Forumda ondan çox ölkənin prezidenti, baş naziri və xarici işlər nazirləri, eyni zamanda Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvü olan sabiq ölkə və hökumət başçıları, beynəlxalq təşkilatların rəhbərləri, tanınmış ictimai və siyasi xadimlərin, alimlərin də daxil olduğu 500 nəfərə yaxın qonağın iştirakı nəzərdə tutulur. Forumun işində iştirak etmək üçün ötən gündən qonaqlar gəlməyə başlayıb. Türkiyənin baş naziri Binəli Yıldırım martın 14-də prezident İlham Əliyev ilə görüşüb. Azərbaycanın və Türkiyənin həyata keçirdiyi layihələr Avropanı da maraqlandıran enerji təhlükəsizliyini təmin edən layihələrdir. Bunu Bakıda səfərdə olan Türkiyənin baş naziri Binəli Yıldırım prezident İlham Əliyev ilə görüşündə deyib. Baş nazir qeyd edib ki, Türkiyə və Azərbaycan bir millət iki dövlətdir. Ölkələrimiz arasındakı münasibətlər gün-gündən daha da inkişaf edir. Həm Türkiyədə, həm də Azərbaycanda qarşılıqlı investisiyalarımız, ticarətimiz artır, turizm sahəsində miqyaslı inkişaf edir. Biz bununla kifayətlənmirik. Eyni zamanda region ölkələrinin də inkişaf etməsi üçün Türkiyə və Azərbaycan olaraq birlikdə çalışırıq. Qafqaz regionunda Gürcüstanın, Azərbaycanın və Türkiyənin həyata keçirdiyi layihələr, Bakı-Tbilisi-Qars dəmir yolu, Bakı-Tbilisi-Ceyhan Neft-Tanap, Bakı-Tbilisi-Ərzurum təbii qaz layihələri təkcə bizim ölkələri maraqlandıran layihələr deyil, eyni zamanda Avropada maraqlandıran enerji təhlükəsizliyini təmin edən layihələrdir. Dövlət başçısı 6-cı Qlobal Bakı forumunun işində iştirak edən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədrləri, keçmiş dövlət və hökumət başçılarını, mərkəzin idarə heyətinin üzvlərini də qəbul edib. 6-cı Qlobal Bakı forumunun önəmini vurğulayan prezident bu tədbirin mütəmadi olaraq keçirilməsindən, getdikcə daha çox iştirakçını özünə cəlb etməsindən və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin potensialının eyni zamanda beynəlxalq səviyyədə nüfuzunun artmasından məmnunluğunu ifadə edib. İnklüziv cəmiyyətlərin qurulması üçün fərqliliklərin aradan qaldırılması mövzusuna həsr olunan forumda Yaxın Şərq regionunda sülh və təhlükəsizlik məsələləri, Balkan regionunda mövcud geosiyasi vəziyyət, müasir dövrdə ictimai və siyasi həyatda gənclərin artan rolu müzakirə edilməsi. Afət Tilman qızı, Real TV.